11 ayı sultanı Ramazan hər il Türkiyədə də xüsusi təntəraqla keçirilir. Ramazanda 30 gün boyunca həm dünyanın fərqli ölkələrindən, həm də Türkiyənin müxtəlif şəhərlərindən millərlə insan Sultan Əhməd Camisində namaz qılmaq və azan səsini eşitmək arzusu ilə İstanbula üst tutur. Bərəkət və bolluq gətirən, imanı gücləndirən, Allahla bəndə arasında ən gözəl körpü olan Ramazan bayramının Türkiyədə qeyd olunması İstanbuldan Pərviz Sultansoyun reportajında. Türkiyədə Ramazan, türklərin öz deyimi ilə desək, şəkər bayramı böyük coşku ilə qeyd olunur. Bütün məscidlərdə bayram namazı qılındıqdan sonra insanlar bir-birini təbrik edir. Böyüklərin əllərindən öpən kişiklərə bayram xərcliyi və ya şəkər verilir. Şəkər bayramında genəldə bayram namazından çıxdıqdan sonra büyüklərin əllərini öpməyə gedəriz. Küçükləri bəkləriz, gəlsinlər bayramlaşalım deyə. Bayramı böyle ilk başlamış oluruz. Gün içində gelişir gider böyle. Ramazan bayramında işte büyüklerimizi ziyarete gidiyoruz. Mezarlığı ziyaret ediyoruz. Yani böyle bayramlaşma işte. Tabii küçükleri zaten yanlarımıza tutuyoruz. Güzel bir bayram geçirmeyi temenni ediyoruz yani. Oldu. Hayırlı bayramlar. Sen de kutlar mısın herkesi? Kutlar desene bak. Herkesin bayramını kutluyorum yani. Herkesin bayramını kutluyorum. Bütün müsəlmanları birliyə səsləyən Ramazanda türklər də yaxın qohum əqrəbaları ilə yanaşı yoxsul insanlara baş çəkir, onlara əl tuturlar. Hər il bayram münasibəti ilə Türkiyənin turistik şəhərlərinə dünyanın müxtəlif ölkələrindən çoxsaylı insanlar gəlir. Həm Ramazanı burada qeyd etmək, həm də bu ərəfədə bütün alış-veriş mərkəzlərində edilən böyük indirimlərdən yararlanmaq üçün. Bütün Ərəb dövlətlərinə, İslam dövlətlərinə mən təbrik edərəm bayramlarını, hepsini. Küçüyə, böyüyə, ixtiyara, zənginə, fəqirə. Bütün müsəlman aləmini təbrik edirəm. Sülh, xoşbəxtlik arzulayıram. Xeyr səlami. Şükran cəzilən. Həm türklər, həm də əcnəbilər Ramazan bayramını daha çox İstanbul meydanlarında qeyd etməyə üstünlük verir. Valla geleneksel olarak yani Sultan Ahmet'te Ramazan bir farklı oluyor. Burada gezeceğiz. Karşıda camide ibadetimizde edip kısmet olsa hazırlığımızı o şekilde yapacağız. Ruzi ve bereket ayı olan Ramazan bayramı Türkiye'de 4 gün qeyd olunacak. Allah bütün Müslümanların oruç ve dualarını kabul etsin inşallah.